Bakıda 2004-cü il təvəllüdlü İslam Əsədov şəxsi münasibətlər zəminində yaranan mübahisə zamanı tanışı Qərib Cavadova xəsarət yetirib. İslam 3 dekabr 2023-cü ildə saat 20 radələrində Əli Marketin qarşısında tanışı Qərib Cavadovla ilə qarşılaşıb. Onlar salamlaşıb, bir-birlərinin kef halını soruşublar. Bu zaman İslam Qəribin Cobud ünsiyyət tərzi nəticəsində aralarında yaranmış şəxsi münasibətlər zəminində baş vermiş mübahisə zamanı Qəribin onun sinəsindən itələyib, özünü üstün tutaraq ünvanına dediyi şəxsiyyətini alçaldan sözlərdən özünü təhqir olunmuş hesab edib. İslam üzərində gəzdirdiyi bıçaqla Qəribə bir dəfə zərbə vurub. Hadisəni törədən İslamın barəsində Cinayət Məcəlləsinin 126.1 qəsdən sağlamlığa ağır zərər vurma maddəsi ilə ittiham elan edilib. Cinayət işi üzrə təqsirləndirən şəxs qismində ifadə verən İslam ona elan olunmuş ittiham üzrə özünü qismən təqsirli bilib. O bildirib ki, dekabrın 3-də kafedə ispirtli içki qəbul edib. Axşam saat 8 radələrində məhəllədən keçərkən Qəriblə rastlaşdım. Qərib mənimlə salamlaşdı, əhvalımı soruşdu. Mən isə cavabında bugün əsəbi və kefsiz olduğumu tələsdiyimi dedim. Qərib yenə məni çağırdı və nə baş verdiyini soruşdu. Mən dəfələrlə psixiatri xəstəxanada müalicə almışam. Əsəbi olanda heç kimlə danışmaq, mübahisə etmək istəmirəm. Qərib mənə qonşu olduğu üçün salam verib əhvalımı soruşduğunu, yoxsa mənim kimi insanlarla salamlaşmaq belə istəmədiyini dedi. Qərib demirsə cəhənnəmə deməsin. Kefimi soruşmaqda özümü günahkar olduğumu dedim. Qərib canlı cüssəli olub. Mənə get deyib itələdi. Mən də üzərimdəki bıçağı çıxararaq Qəribin qarın nahiyəsindən vurdum. Qərib da qardaşı ilə birlikdə olub. Mən də hara getməyimizi soruşdum. Mən isə həmin şəxslərə sabunçu xəstəxanasına getməyi söylədim. Bundan sonra evimə getdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İslam qeyd edib ki, bıçaqla hadisə günü onun üzərində olub. Qərib qarın nahiyəsindən vurmuşam. Qəribi vurmaq niyyətim olmayıb. Hər şey anidən baş verib. Sadəcə Qərib canlı cüssəli, mən isə arıq cılız olduğum üçün özümü qorumaq məqsədi ilə vurmuşam. Bıçağı istintaqa təhvil vermişəm. Qəriblə ədavətim olmayıb. Artıq barışmışıq. Əməlimdən peşman olmuşam, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. İş üzrə zərər çəkmiş Qəribin sözlərinə görə Bakı Neft Kollecində təhsil alır, kollecin yaxınlığında yataqxanada kirayədə qalır. İslam isə öz o ərazidə ailəsi ilə bircə qonşuluqda yaşayır. Hadisə günü qardaşım rayondan gəlmişdi. Biz evdə olmuşuq. Mən evdə yemək hazırladım. Çörək olmadığından çörək almaq üçün dükkana getdim. Yolda İslamı gördüm. Onunla salamlaşdım, kef halını soruşdum. İslamın əvvəlki kimi olmadığını, qanı qara, əsəbi olduğunu gördüm. İslamdan nə baş verdiyini soruşdum. İslam cavabında bugün əsəbiyəm, cavab verə bilmirəm dedi. İslamın sözləri mənə acıq gəldi. Mən də cavabında cavab vermirsən, vermə, cəhənnəmə ver dedim. İslamın sinəsindən itələdim. Hər şey anidən oldu. Heç İslamdan məni vuracağını gözləmədim. Anidən ayıldım ki, bütünlüklə qan içindəyəm. Sonra məni yaralı halda qardaşım Ülvi öz maşını ilə xəstəxanaya gətirdi. Sabunçu xəstəxanasında əməliyyat olundum, deyə zərər çəkmiş şəxs ifadəsinə belə yekun vurub. Bu cinayət işinə Bakı Ağır Cinayətlər Məhkəməsində baxılıb. Məhkəmənin hökmü ilə İslam 3 il 11 ay 28 gün azadlıqdan məhrum edilib. Onun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməsi müəyyən edilib.